Xahiş edirəm ki, Azərbaycanda bu bölgə ilə reportajlar hazırlayan və ümumiyyətcə bizim ümumi leksikonumuzda var deniz yox, basar keçər adı bərpa edilməlidir. Və bütün digər indiki Ermənistan ərazisində yerləşən qədim Azərbaycan yaşayış məntəqələri də öz əsl adları ilə də çağrılmalıdır. Məsəl üçün, Naxçıvan Ermənistan sərhədində mövcud olan gərginliklə bağlı mən də mətbuatda izləyirəm. Bizim mətbuatda yazılır ki, Ermənistan Yerast kəndində, onun ətrafında hansısa hadisələr baş verir. O kəndin adı Arazdəyəndir və azərbaycanlılar əbədi yaşayıblar orada, deportasiya qədər.